Parisin ən möhtəşəm gülşələrindən biri olan Fransanın rəmzinə çevrilmiş Eiffel külləsinin yanında yerləşən Place Joffre meydanında Azərbaycan şəhərciyinin açılışında sizin hər birinizi səmimi qəlbdən salamlayıram və bu axşam bizimlə bərabər olduğunuza görə sizə öz dərin minnətdarlığımı çatdırıram. Artıq 3 ildir ki, Parisdə bu layihə uğurla həyata keçirilir və ölkələrimiz arasında dostluq, mövcud olan dostluq əlaqələrinin möhkəmlənməsinə və həmçinin xalqlarımızın daha dolğun tanınmasına xidmət edir. Ümidvaram ki, bugün açılan Azərbaycan şəhərciyi yenə də bura gələn qonaqlar tərəfindən böyük maraqla qarşılanacaq və ölkəmiz haqqında ilkin məlumat almaq üçün gözəl bir fürsətə çevriləcək.